Qarlı hava ilə əlaqədar yığılma səbəbi ilə Bakı şəhəri təcili və təxirəsalınmaz tibbi yardım stansiyasına 25 müraciət daxil olub. Onlardan 18-i qadın, 7-si kişidir. Müraciətlər əsasən diz oynağı, çanaq, bilək, topuğ, çiyin çıxığı, əl nahiyələrinin travmaları ilə bağlı olub. Xəsarət alanlardan biri uşaq, digərləri isə 20-62 yaş aralığında şəxslər olub. Xəsarət alanların hər biri adiətə üzrə tibb müəssəələrinə hospitalizasiya olunub.